Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda erməni məhbusun ölüm xəbəri yalandır. Ailəsi ilə danışıb. Oxu24.com xəbər verir ki, bu barədə Azadlıq Radiosu məlumat yayıb. Qeyd edək ki, Vigen Elçikyan 2020-ci ilin noyabrında üç tərəfli bəyannamənin nizamnaməsində bir neçə saat sonra Şuşa yaxınlığında ələ keçib. 20 il müddətinə azadlıqdan məhrum edilib.